iləski zamanda vardı bir dağ dumanda aşağısında balaca kənddi çoxdı orada qalanlar biz bu kənddə bespir dilhadisələr görmərik təsarrufat və mal qarayıd məşğuliyyət gündənlik sakitə sər külək burda sakit axar zaman ən ağır iş tapmaq olar mal qaralara saman səssizliyə baxma çoxdu qərbə hadisələr bir gün kəndə basat adında oğusi gətirər şiir ürəli bucaqan oğlan həm də əsl pəhləvan tacirdir diyar gəzər satar qılınc qalxan Neyse kəndə çatır, bir kişilə satır. Neçə günlü yol yorğunu yıxılır orda yatır. Səhər kimsə çıxır, çadırın önünə yıxılır. Basad yuxudan oyanır, tez alaçıqdan çıxır. Öyrənir ki, yaxın dağda bir təpəgöz var. Hər səhər bu kəndə hələ nətini eləyir nahar. Basad deyir, adam əti yeməy hansı qələbəsi var. Əsəbləşir, atına minir, tez çapır dağa. görür burda qam sel suyu yerin axır təpə gözündə çobanı yeyir parçalayıb məxrə basata qatır torbaya bir dənə ox qoyur yaya atıram o divə dəyər düşür div elə bil ki qaya elə ki çönür təpə göz baxır basatı görür tutur bunu kiç gülməy və xeyli gülür sonra birdən qaşın çatır igi deyir seyr əyilir ki yaxşı eşitsin qəzəblə deyir əməli məmmətə yo basat hər nəy sonunda sən kim bel keçirdin dəyə məndə mə, toloqum kənddə, bastam dəndirə. Na <laughs> bo xədi bu kənddə nə istəsəm verib, porta yol qonş beyin olmam gərib. Əgətdik ol ol divnöl məyin, dolan kəndəhlin hərəmə çox qoyun doğurur, nəhır dolur. Soqta yaxma orda görürəm üçbucaqda daxmam. Atam babamın evmi görüb hamsı şub daxdan. Çox da mənim vecimə deyil, xod getməyə baxmam. Üçbucaq dediyin o ev gəllədir.